Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Baş prokuror Abşeron rayonu Saray Bələdiyyəsinin sədrinin hüquq mühafizə orqanları tərəfindən saxlanılması ilə bağlı açıqlama verir. Prokurorluqdan verilən məlumata görə İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə dövlət xidmətinin və ayrı-ayrı bələdiyyələrin vəzifəli şəxslərinin qanunsuz əməlləri ilə əlaqədar baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində başlanmış cinayət işinin istintaqı zamanı bir sıra vəzifəli şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsi təmin edilib. İstintaqın hazırki mərhələsində isə əlavə olaraq qabaqcadan əlbir olan bir qrup şəklində bələdiyyə torpaqlarının satışına həyata keçirilməsi ilə əlaqədar müvafiq rəy verilməsi müqabilində rüşvət almalarına əsaslı şübhələr müəyyən olunan Abşeron rayon Saray Bələdiyyəsinin sədri Məhi Həsənov, habelə əmlak məsələləri üzrə dövlət xidmətinin Xaçmaz ərazi şöbəsinin müdiri Aydın Cəfərov, Qəbələ ərazi şöbəsinin müdiri Bağı Məsimov və Sumqayıt şəhər bələdiyyəsinin şöbə müdiri Şıxəli Abbasov iyulun 30-u Cinayət Məcəlləsinin 308.2 ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət alma, 311.3.2 təkrar rüşvət alma, 32.5 311.3.1 rüşvət almaqda köməkçilik və 312.1 rüşvət vermə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə istintaq davam edir. Baş prokurorluq sabiq vəzifəli şəxsin hökmündən protest verib. Bu barədə qurumun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bəzi sosial şəbəkə və media səhifələrində Azərbaycan Standartlaşdırma İnstitutunun uyğunluğun qiymətləndirilməsi departamentinin sabiq direktor müavininə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə yüngül cəza verilməsi ilə bağlı informasiyalar yayılıb. Belə ki, departamentin sabiq direktor müavini Rafiq Əzizovun işlədiyi dövrdə vəzifəli şəxs kimi xidməti vəzifəsinin icrası ilə əlaqədar qanunsuz hərəkətə görə rüşvət almasına, rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil etməklə vəzifə saxtakarlığı törətməsinə, bununla da dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vurmasına əsaslı şübhələr müəyyən olunduğundan Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsində fakta görə Cinayət Məcəlləsinin 308.1, 311.2 və 313-cü maddələri ilə başlanmış cinayət işi üzrə istintaq tamamlanaraq baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Qeyd edilən məhkəmənin 22 iyul 2020 2022-ci il tarixli hökmü ilə Rafiq Əzizova 5 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib və həmin cəza Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsinə əsasən şərti hesab edilərək 2 il sınaq müddəti müəyyən edilib. İyulun 27-sində Dövlət İttihamçısı tərəfindən Cinayət Məcəlləsinin 70-ci maddəsinin əsassız tətbiq edilməsi əsası ilə apellyasiya protesti verib. Müdafiə Nazirliyi sosial şəbəkə istifadəçilərinə müraciət edib. Bu barədə Nazirliyin Facebook səhifəsində yayılan məlumatda bildirilib. Son günlər sosial şəbəkələrdə müxtəlif adlar adı altında vətən müharibəsi və təlimlər zamanı Azərbaycan ordusunun fəaliyyətini, hərbi kolonların, eləcə də döyüş texnikasının hərəkətini əks etdirən foto və video görüntülər yeni məlumat kimi paylaşılır. Bildirilir ki, xidməti fəaliyyəti ilə bağlı Azərbaycan ordusunun şəxsi heyəti və döyüş texnikası təlim mərkəzlərinə, ümumqoşun poligonlarına mütəmadi olaraq hərəkət edir. Bir daha sosial şəbəkə istifadəçilərini və əhalini belə köhnə görüntüləri yeni video adı altında yaymamağa və ictimaiyyət arasında çaşqınlıq yaratmamağa çağırırıq. Vətəndaşlarımıza yalnız öz təsdiqini tapmış və Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində, həmçinin sosial şəbəkə hesablarında paylaşılan məlumatlara istinad etməyi tövsiyə edirik deyə məlumatda qeyd olunub. Ukraynada gənc azərbaycanlı iş adamı öldürülüb. Məlumata görə 33 yaşlı Seymur Qəniyev bıçaqlanaraq qətl edilib. Onun hansı şəraitdə, hansı səbəbdən və kim tərəfindən öldürülməsi hələlik məlum deyil. Qeyd edək ki, Seymur Qəniyev əslən Kürdəmir rayonundandır. O, Kürdəmirdə məşhur olan böyük restoranının sahibi və mərhum Səyyad Qəniyevin qardaşı oğludur. Ermənistanın tanınmış siyasətçisinə Qarabağa getmək qadağa olunub. Erməni mediasına istinadla xəbər verir ki, Ermənistanın İrs partiyasının lideri Rafi Ovanisyan Qarabağa buraxılmayacaq. Bu barədə erməni siyasətçi özü məlumat verib. Ovanisyan bəyan edib ki, Rusiya Federasiyası sülhməramlıları onun Azərbaycanın Qarabağ bölgəsinə girişinə rəsmən qadağa qoyub. O, Xankəndiyə nəvəsinin xaç suyuna salınma mərasimində iştirak etmək üçün gedirdi. Dünən axşam Laçın keçid məntəqəsindəki rus hərbçiləri öz komandirlərinin əmrini əks etdirən fotoşəkli
şəkil göstərdilər. İmtinanın dəqiq əsasını gətirmədilər. Lakin qadağanın rəsmi İrəvanın yuxarıdan verilə biləcəyini təsdiq etdilər. Bu qərardan xəbərsiz və çox təəccüblənən Qarabağ hökuməti uzun müddət qanunsuzluğa aydınlıq gətirməyə, tənzimlənməyə çalışsa da hər şey boşa çıxdı. Qarabağ Nazirlər Kabinetinin nümayəndələri bu yol verilməzliyə Bakının göstərişini istisna etmirlər, deyə o bildirib. Qeyd edək ki, 2002-ci ildə Rafi Ovanisyan ilk Xarici İşlər Naziri və 2013-cü ildə prezidentliyə namizəd olub. Onun təsis etdiyi İRS partiyası Milli Liberal Partiyadır. İyulun 31-i axşam saatlarında İrəvanın mərkəzində atışma baş verib. Məlumat əsasən atışmada iki qruplaşma iştirak edib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat verib. İyulun 31-i axşam saatlarında mərkəzi polis şöbəsinə İrəvanın İsakiyan ünvanında atışma barədə məlumat daxil olub. Ümumilikdə 12 atəş açılıb. Qeyd olunub ki, hadisə yerinə gələn polislər uzun müddət əraziyə keçə bilməyib. Atəş açanlar ərazini tərk etdikdən sonra polis hadisə yerindən güllə gilizlərini, taxta dəyənəkləri toplaya bilib. Həmçinin cinayətkarlara aid 2 avtomobil, Volkswagen və Nissan hadisə yerində qalıb. Hazırda müstəntiqlər hadisə yerinə baxış keçirir, deyə erməni mətbuatı bildirib. Ukraynada müharibənin uşaqları adlı informasiya platforması istifadəyə verilib. Bu barədə briefing zamanı Ukrayna prezidentinin uşaqların hüquqları və reabilitasiyası üzrə səlahiyyətli nümayəndəsi Darya Gerasimçuk məlumat verib. Bu platforma vasitəsilə valideynlər və hüquq mühafizə orqanları itkin düşmüş və Rusiya qanunsuz deportasiya olunmuş uşaqlar haqqında məlumat əldə edə bilərlər. Xatırladaq ki, müharibə nəticəsində Ukraynada ölən və yaralanan uşaqların sayı artmaqdadır. Belə ki, indiyədək uşaqlar arasında 684 yaralanma, 358 ölüm, 197 itkin düşmə faktı qeydə alınıb. Azı 5703 uşaq Rusiyaya qanunsuz deportasiya olunub. Darya Gerasimçuk iyulun 28-də olan məlumata görə 3833 uşağın tapıldığını, daha 47 uşağın isə deportasiyadan geri qaytarıldığını açıqlayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 32-37 dərəcə, Bakıda gecə 24-26, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu, nisbi rütubət 50-55% təşkil edəcək. Sabah əksər rayonlarda əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 34-39 dərəcə, dağlarda gecə 8-13, gündüz 21-26 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.